Milli Drametrologiya Xidmətinin məlumatına görə sentyabrın 25-də Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı, gün ərzində əsasən yağmursuz keçəcəyi, lakin gecə bəzi yerlərdə qısa müddətli yağış yağacağı, şimşək çağacağı ehtimalı var. Mülayim şimal-qərb küləyi arabir güclənəcək. Temperatur gecə 16-21 gündüz 23-26 dərəcə isti, atmosfer təzyiqi 764 mm civə sütunu, nisbi rütubət isə 50-55% olacaq. Naxçıvanda da gecə və səhər arabir yağıntı ehtimalı var. Havanın temperaturu 22-27 dərəcə isti olacaq. Nazirliyin məlumatına görə sabah Azərbaycanın bəzi rayonlarında arabir yağış yağacağı, şimşək çağacağı, ayrı-ayrı yerlərdə yağıntıların leysan xarakterli intensiv olacağı, dolu düşəcəyi, yüksək dağlıq ərazilərdə isə qar yağacağı ehtimalı var. Axşam yağıntılar əksər rayonlarda kəsiləcək. Gecə və səhər bəzi yerlərdə duman olacaq. Mülayim qərb küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 15-19, gündüz 25-30, dağlarda gecə 5-10, gündüz isə 11-16 dərəcə isti olacaq. İstənilən hava şəraitində hər birinizə xoş əhval-ruhiyyə arzu edirik.